Azərbaycan hökuməti tərəfindən həyata keçirilən siyasətin ana xəttini məhz vətəndaşlarımızın sosial rifahı, onların həyat şəraitinin daha da yaxşılaşdırılması tutur. Təsadüfü deyil ki, son 3 il ərzində 3 böyük sosial islahat paketi həyata keçirilibdir. Bunlar çərçivəsində vətəndaşlarımızın həm əməkləri artırılıbdır, həm pensiya təminatı, müavinətləri, təqaüdləri. Cəmi 3 ildə bu sahəyə ayrılan əlavə vəsait 6 milyard manatı keçibdir.